mən hesab edirəm ki, bu günləri Rusiyada ən təhlükəli silah nüvə silahı deyil. Bu günləri Rusiyada ən təhlükəli silah məhz Putin silahıdır. Onun o ideologiyasıdır. Bax, onun özü atom bombasından, nüvə bombasından ən təhlükəli silahdır. Ona görə bütün mənalarda dünya yığışıb bu şəxsi məhv etməlidir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə Azərbaycan Demokrat Partiyasının sədr müavini Taliyyət Əliyevdir. Taliyyət bəy, xoş gördük sizi. Çox sağ olun. Taliyyət bəy, məlum olduğu kimi bir neçə gündür daha dəqiq desək, fevralın 24-dən Rusiya-Ukrayna ərazilərinə təcavüz edib torpaqlarını işğal etmək niyyətindədir. Bilirsiniz ki, bu qərarı Rusiya Prezidenti Vladimir Putin verdi, Rusiya hökuməti və Dumada bunu təsdiq etdi. Rusiyanın bu işğal siyasətinə necə baxırsınız bir ADP təmsilçisi olaraq? Bilirsiniz ki, bu Ukrayna ilə Rusiya məsələsi arasındakı belə deyək, bu münaqişə yeni deyil. Bu 2014-cü ildən davam edən bir münaqişədir. Bilirsiniz ki, birinci bu məsələ daha doğrusu Gürcüstanla başladı. Gürcüstan Avropa İttifaqı ilə bu müqavilə bağladı və özünün siyasi orientasiyasını Avropaya doğru götürəndən sonra birinci 2008-ci ildə Gürcüstanın Cənubi Osetiya və Abxaziyası Rusiya tərəfindən işğal edildi. Sonra həmin onları bir müstəqil dövlət kimi tanıdılar. Sonra isə Ukrayna bu addımı atmaq istədi. Yəni müstəqil şəkildə bir siyasi xətt yürütməyi qarşısına bir məqsəd qoydu. Bu istiqamətdə davamlı addımlar atdı. Bu hadisədən də sonra Rusiya Ukraynanın Avropa ilə əməkdaşlığını və Avropa istiqamətində apardığı siyasətin qarşısının alınması, o cümlədən də NATO ilə üzvlük məsələsinin qarşısının alınması istiqamətində özünün bu belə deyək də imperialist bir işğalçılıq siyasətinə bir start verdi. Bilirsiniz, Kırım ilhaq olundu və ondan sonra isə Donbas və Luganskdə separatçılara dəstək verdi və nəticə etibarilə bu günləri biz artıq Rusiya və Ukrayna arasında çox şiddətli bir müharibənin şahidi oluruq. Bilirsiniz ki, bu hadisə baş verməmişdən qabaq Rusiyanın bu hökuməti Donbas və Luganskini müstəqil bir dövlət kimi tanıdı. Sonradan isə güya orada sübmərandı missiyasını həyata keçirmək məqsədinə ora hərbi qoşun yeritdi və bununla da müharibəyə start verildi. Və faktiki olaraq bu günləri Rusiya beynəlxalq hüququ çobuş şəkildə pozaraq dövlətlərin ərazi bütövlüyünə, suverenliyinə, ərazi toxunulmazlığına və müstəqillik prinsiplərinə zid olaraq, bu beynəlxalq hüququn bu əsas prinsipləridir ki, buna zid olaraq və onu çobuş şəkildə pozaraq işğalçılıq siyasəti həyata keçirir. Bu, Rusiyanın, daha doğrusu mən bunu Putin deyərdim, bir başı pozuq və dünyada bir hegemonluq bir iddiasına düşmüş bir şəxsin avanturist bir siyasəti kimi dəyərləndirirəm. Əlbəttə ki, baş verənlər bizi üzür, bizim üçün də Azərbaycan dövləti üçün də çox ciddi təhdid yaranır. Bilirsiniz ki, bundan qabaq Rusiya hətta Avropa ilə, o cümlədən də Amerika ilə NATO-nun qarşısına belə bir şərt qoymuşdur ki, post-sovet məkanında olan dövlətlərin NATO-ya və digər beynəlxalq qurumlara inteqrasiyası olunmasın. Yəni, bunun qarşısında bir şərt qoymuşdur. Bu, təkcə bu günləri Rusiya-Ukrayna müharibəsi deyil. Bu, əslində, belə deyək də, həm də ki, bütün dünyada şər ilə bir haqqın, ədalətin bir mübarizəsidir. Orada əslində, təkcə Ukraynanın taliyyə deyil, o cümlədə həm dünyanın, həm də ki, əsasən birinci növbədə isə post-sovet məkanının taliyyə həll olur. Əgər bu Ukraynada Rusiya qalib gələcəyi təqdirdə, mən sizi bir mənalı şəkildə əmin edə bilərəm ki, Rusiya öz işğalçılıq siyasətini durdurmayacaq. Bilirsiniz, artıq dünənləri Belarusiya prezidentinin, bu Lukashenkonun bir dənə xəritə açıqlandı ki, güya Ukraynada sonra artıq Moldoviya qoşun yeritməyi planlaşdırırlar. Yəni, bu işğalçılıq siyasəti davam etdirilə bilər. Ona görə də bunun qarşısı beynəlxalq güclər tərəfindən qətiyyətlə alınmalıdır və Rusiya işğalı durdurulmalıdır. Əks halda bunun daha böyük bir qanlı cinayətlərinin şahidi ola bilərik. Yəni, qısa olaraq
mən bunu belə xarakteriz edə bilərəm. Sözsüz ki, bununla bağlı daha geniş formada danışmaq olar. Əlbəttə ki, biz bu yəni Ukraynada baş verən hadisələrə bu günləri şahidlik edərək nəyə görürük? Yəni Rusiya və Putin artıq belə deyək də özünü tam bataqlığa batırıb, bu bataqlıqdan onun çıxmaq imkanı yoxdur. Ağlına gələn artıq xaotik bir müharibə aparıb, görürsünüz. Artıq dinc sivilləri burada qətlə yetirirlər. Hərbi obyekt olmayan obyektləri, yaşayış məntəqələrini, evləri hamısı bombardman edirlər. Bu artıq nədir? Bu artıq bu o deməkdir ki, bu dünyada bir belə deyək də qatı bir cinayətkar və bir faşist bir siyasət həyata keçirir. Dünyada bir atamanlıq etmək bir niyyətində olan bir şəxsin biz avanturasını görürük və qanlı cinayətlərinin şahidi oluruq. Bunu da əlbəttə ki, bu bir dövlətin, bir xalqın işi deyil. Buna günləri biz əlbəttə ki, bu Ukraynanın arxasında Avropanın və bütün dünya dövlətləri durduğunu şahidiyik. Amma mən hesab edirəm ki, hətta bu da yetərli deyil. Bu artıq, belə deyək də, bütün dünya Ukrayna xalqının faciəsinə şahidlik etmək, qırağdan durub belə seyirci mövqeydən qalmamalıdır. Hesab edirəm ki, Dünya Birliği, NATO, Avropa dövlətləri, Qərb dövlətləri daha ciddi əməlli addım atıb bu faciənin, bu işğalın, bu soyqırımın qarşısını almalıdır. Talət bəy, bilirsiniz ki, Rus və Ukrayna xalqları Slavyan dil ailəsinə mənsubdurlar. Yəni, bir qardaş xalqlar bunlar. Bu halda Putini çox bir kəskin xarakterizə etdiniz, faşist kimi qeyd etdiniz. Putin tarixdə necə xatırlanacaq? Əlbəttə ki, bu bilirsiniz, bax qeyd etdiniz də, ikisi də eyni dil baxımından, din baxımından neçə müddət bir yerdə yaşayıblar, qaynayıb qarışıblar. Amma mən sizə bir lor dildə bir misal çəkim də, cinayətkar üçün, onun üçün heç bir dəyər yoxdur. Yəni, görürsünüz, bir qatı bir cinayətkar, hətta özünün balasını, özünün atasını, özünün bacısını da qətlə yetirməyə də öz niyyətindən olur. Onunla geri durmur. Bax, bu günləri Putin artıq cinayətkardır, bu beynəlxalq cinayətkardır, bu bir faşistdir. Bunun üçün heç bir dəyər yoxdur. Nə qardaşlıq dəyəri, nə din dəyəri, nə mənəvi dəyər, nə insanı dəyər, nə bəşəri dəyərlər. Heç bir dəyər artıq qalmıyor. Bu günləri biz baxırıq, artıq Ukraynanı onunla şumlamaq istəyirlər. Yəni, buna görə də mən hesab edirəm ki, Putin tarixdə çox qatı bir cinayətkar kimi, dövlət başçısı kimi tarixə düşəcək. Yəni, onu artıq əli, onsuz da onun əli qana batmışdı. Məsələn, bilirsiniz də, bu bizdə elə Qarabağda da bu hadisələri törədən Rusiyaydı, tutaq ki, Gürcüstanda o hadisələri da törədən Rusiyaydı və daha doğrusu onun Putin rəhbərliyi altında Moldova da bu idi. Bu yaxınlarda biz şahidlik edirik, Qazaxıstanda bunun Qazaq xalqının əli qana batdı. Biz bunu Özbəkistanda hadisələrində də həmin onun arxasında Rusiyada dayanırdı. Suriyada, Ərəb dünyasında bütün mütəci rejimlərin arxasında duran, qatı cinayətkarların arxasında duran məhz Putin olub. Ona görə də bu ancaq və ancaq qatı bir cinayətkar kimi, bir diktator kimi, nekrofil bir siyasət kimi, siyasətçi kimi tarixdə qalacaq. Əlbəttə ki, o həm nə tarixin, nə də ki, hesab edəm ki, beynəlxalq hüququn qarşısında məsuliyyətdən yayına bilməyəcək. Yəni, Putinin artıq, mən hesab edəm ki, ya o özü faktik olaraq günlər bir intihara gedir, həm siyasi baxımdan, həm belə deyək də mənə baxımdan, amma bütün hallarda onu bəşəriyyət onu mühakim edəcək. Talət bəy, elə yeri gəlmişkən 39 ölkə Haqa Beynəlxalq Cinayət Məhkəməsinə müraciət edib bu Rusiyanın müharibə cinayətlərindən bağlı. Sizcə bu Beynəlxalq Cinayət Məhkəməsi müstəqil, obyektiv qərar verə biləcəkmi Rusiyanın bu təcavüzündən görə? Hesab edirəm ki, bəli, obyektiv onun bağlı qərar verəcək. Çünki bunun başqa bir alternativini görmürəm. Bütün müstəvilərdə Rusiya rejiminə qarşı, Putinə qarşı mübarizə aparılmalıdır bu günləri həm müharibə müstəvisində, həm siyasi müstəvidə, həm hüquqi müstəvidə bu mübarizə aparılmalıdır və bu cinayətkar öz cəzasını almalıdır. Və bundan sonra da bütün diktatorlara, bütün o qan içən və faşist ideologiyasını yayanlara və bu istiqamətdə siyasət yürüdənlərə də bir dərs olmalıdır. Nəhayət bəşəriyyət buna şahid edilmək və buna bir nöqtə qoyulmalıdır.
qoyulmalıdır. Əks halda bu dünya üçün çox ciddi bir təhlükə mənbəyinə çevrilə bilər. Sülh üçün, təhlükəsizlik üçün, insanlıq üçün, bəşəriyyət üçün bu bir təhlükədir. Bu atom bombasından da qorxulu bir təhlükədir. Yəni əslində bu günləri Putin tutaq ki, dünyanın nüvə silahı ilə təhdid edir. Mən hesab edirəm ki, bu günləri Rusiyada ən təhlükəli silah nüvə silahı deyil. Bu günləri Rusiyada ən təhlükəli silah məhz Putin silahıdır. Onun o ideologiyasıdır. Bax, onun özü atom bombasından, nüvə bombasından ən təhlükəli silahdır. Ona görə bütün mənalarda dünya yığışıb bu şəxsi məhv etməlidir. Bunun başqa alternativi yoxdur. Əks halda, mən yenə deyirəm, bu qanlı cinayətlərin bundan sonra bəşəriyyət çox böyük şahid ola bilər. Taliyyət bəy, Ukraynada baş verənləri çox ciddi ürək ağrısından qeyd etdiniz. Ancaq ölkəmizdə də bəzi hadisələr baş verir, proseslər gedir. Elə bu günlərdə Müdafiə Nazirliyinin açıqladığı məlumata görə Ermənistan silahlı qüvvələri Azərbaycanın Tovuz rayonu istiqamətində yerləşən mövqelərini atəşə tutub. Yəni, maraqlıdır. Rusiya Ukrayna cəbhəsində demək olar təklənib dünya dövlətləri tərəfindən. Bu halda Ermənistan nədən ruhlanıb yenidən Azərbaycan ordusunun mövqelərini atəşə tutur? Mən hesab eləmirəm ki, Ermənistan bu məsələdə ruhlansın. Əslində, düzdür, orada Ermənistanın belə deyək də bu revanşist qüvvələri bəli bu məsələdən biraz ruhlana bilər ki, o bilirsiniz ki, oradakı revanşist qüvvələrin arxasında məhz Rusiya dayanırdı. Necə bu Köçəryan da, Sərxisyan da, bu şəxslər Rusiyanın qulalarıdır. Məhz onların himayəsi ilə onlar hakimiyyətə gəlib, hakimiyyətdə qalıb, Azərbaycan torpaqları işğal edib, bizə qarşı genosid siyasəti, soyqırım siyasəti, işğal siyasəti həyata keçiriblər. Yoxsa onlar kimdən ruh ala bilər ki? Onların ilham mənbəyi, ruh mənbəyi məhz Rusiya idi, Putin idi. Əlbəttə ki, bu günləri onlar bundan ruhlana bilərlər. Amma mən hesab edirəm ki, Ermənistanda məhz rasional düşüncəli şəxslər bu məsələdən isə əslində ruhlanmazdır və onlar da marağındadır ki, Rusiya məhz çöksün, onlar da bir azad nəfəs ala bilsin. Yəni, bu baxımdan mən hesab edirəm ki, Tovuzda baş verən hadisələrin də və ümumiyyətlə bu vaxta qədər ilə Qarabağda baş verən 44 günlük müharibə dövrünə qədər də ondan sonra da baş verən diversiyalarında, orada təxribatlarında, lokal döyüşlərində hamısının arxasında Rusiya dayanır. Orada Rusiya parmağı var. Harada postsovet bir mənalı şəkildə bunu anlamaq lazım. Postsovet məkanında harada qan var, harada müharibə var, harada döyüş var, bilin ki, orada Rusiyanın parmağı var. Bax, bu günləri, bu Ukrayna hadisələri bizə bir daha sübut etdi ki, Rusiya kimdir? Rusiyanın niyyəti nədir? Yəni, bunun niyyəti bütün bu xalqlara, yenə belə deyək də, işğal etmək, soyqırım həyata keçmək, zor gücündən onları özünə tabi etdirmək. Mən hesab edirəm ki, məhz bu günlərin düzdür, bizim dövlət rəsmlərimiz bunu bir mənalı şəkildə, açıq tekstlə, rəsmi şəkildə ifadə etməsələr də, onlar da çox gözəl bilir ki, məhz Qarabağda bugünə qədər baş verən hadisələrin də arxasında Rusiya dayanır. Niyə görə Rusiya dayanır? Çünki bilirsiniz ki, 10 noyabr bəyannaməsində üç tərəfli bir bəyannamədir. Ora qol çəkib, Putin də qol çəkib, İlham Əliyev də qol çəkib, Paşinyan da qol çəkib. Oradakı bu 4-cü bənd var ki, hansı ki, qeyri-qanlı silahlı birləşmələr Qarabağdan çıxarılmalı idi. Necə idi? Yəni, Rusiya sülh məramlı qüvvələrin ora daxil olmasına paralel olaraq həmin o qeyri-qanlı hərbi birləşmələr oradan çıxmalı idi. Amma bugün niyə görə çıxmır? Çünki Rusiya bunda maraqlı deyil. Çünki Rusiya bilir ki, oradan silahlı qüvvələr çıxsa, zaten onun burada silahlı missiya həyata keçirməsi üçün heç bir zəmin qalmayacaq. Və təsəvvür edin, bir anlıq ki, günləri orada həmin o qeyri-qanlı hərbi birləşmələr yoxdur. O, hansı atəşkəsi onda qoruyacaq Rusiya? Biz tərəfdən, biz onlara dəfələr Azərbaycan dövləti də bəyan edib ki, biz həmin öz vətən, onları kimlər ki, Azərbaycan vətəndaşlığını qəbul edib, Azərbaycan qanunu tabi olacaqsa, onlar bizim vətəndaş kimi gəlib burada, yəni bizimlə Azərbaycan daxilində suverenin altında yaşaya bilər. Orada o silahlı birləşmələr olmayandan sonra, əlbəttə ki, orada hər hansı bir siyasi, sülh missiyasının həyata keçirilməsi üzrə heç bir əsas yoxdur. Hə, qaldı o sərhəddə də baş verənlər, əlbəttə ki, o sərhəddə baş verənlər də, mən hesab edirəm ki, Rusiya, o bu təxribatların arxasında Rusiya dayanır. Yəni, bu münaqişəni sönməyə qoymur. Hər yerdə Rusiya istəyir ki, bir ocaq olsun və bu ocağı da o hər belə deyək, vaxt daşırı, ora bir köz atsın, onu daimi yandırsın və bundan da hər iki tərəflər, həm Ermənistanı, həm Azərbaycanı özünün nəzarət altında saxlaya bilsin və özünün murdar siyasətini
həmin bu regionda həyata keçirsin. Bunun başqa alternativi yoxdur, 2-2-3-2-3-dür. Artıq bunu sadə bir Azərbaycan vətəndaşı da bilir ki, bunların arxasında Rusiyadır. Taliyyət bəy, hazır ki durumda bəzi insanlar düşünür ki, tutaq ki, Rusiya, Ukrayna arasında bir gərginlik yaşanır, müharibədir. Bu durumdan Azərbaycan da Ermənistana qarşı bir antiterror əməliyyatına başlamalıdır. Hazırda da qeyd etdiyim kimi Ermənistan silahlı qüvvələri Azərbaycan silahlı qüvvələrinin mövqelərini atəşə tutub. Yəni bunu əsas götürüb o antiterror əməliyyatlarından başlamaq olar mı? Əlbəttə ki, hüquqi baxımdan, hüquqi baxımdan Azərbaycanın öz ərazilərində hərbi əməliyyatlar keçmək hüququ var. Bu beynəlxalq hüququ da bunu var. Yəni, həm bizim mənəvi haqqımız, həm də hüquqi haqqımız var ki, əməliyyatlar keçsək. Amma mən hesab edirəm ki, indiki bir həssas dönəmdə Azərbaycan məsələdə biraz ehtiyatlı bir mövqe nümayiş etdirməlidir. Yəni, biz hələ biraz hadisələrin bundan sonra da hansı istiqamətdə inkişaf edəcəyini bir görməliyik. Yəni, mən hesab edirəm ki, hələ bu biraz tezdir. Gecik tezi var, yəni onsuz da artıq o Qarabağdan həmin o terrorist qüvvələrdir, qeyri-qanuni hərbi birləşmələrdir çıxmalıdır və çıxacaqdır. Və baş verən hadisələr də onu göstərir ki, bu müharibə, yəni Ukrayna-Rusiya müharibəsi, mən bayaq qeyd elədim də, bu təkcə burada Ukraynanın taleyi deyil, həm də post-sovet dövlətlərinin taleyidir, o cümlədən dünyanın taleyi orada həll olunur. Bax, bu müharibənin nəticəsi olaraq biz artıq hesab edirəm ki, mən bunu 100% bilirəm ki, buradan Putin bu müharibəni davam etdirsə də artıq uduzub, geri çəkilsə də artıq uduzub və bu müharibədən sonra nə Rusiya həmin Rusiya olacaq, nə artıq belə deyək, bütün dünyada yeni geopolitik şərtlər mövcud olacaq və ondan sonra da biz Qarabağda da süverenliyimizi də ərazi bütövlüyümüzə təmin edəcəyik, amma biraz hadisələri hələ gözləmək lazımdır. İndi belə deyək, bu məsələ ümumiyyətlə emosional yanaşmağın mən biraz tərəfdarı deyiləm, soyuq başla yanaşmağın tərəfdarıyam. Çünki bilirsiniz ki, bu günlər biz Putin hərəkətlərində siz fikir verin də, bu artıq belə deyək də özünü nəzarətdən çıxıb bu adam. Yəni, bütün o humanitar, beynəlxalq humanitar hüququn tələblərini çox şəkildə pozaraq, müharibə qanunlarını çox şəkildə pozaraq, yəni, az yaşlı uşaqları öldürür, qadınları öldürür, mülkü obyektləri vurur. Yəni, bu baxımdan biraz soyuq başlanan məsələri yanaşmanın tərəfdarıya və mən ümid edirəm ki, inşallah da bu müharibədən sonra Azərbaycan da öz müstəqilini və həmin ərazi öz suverenliyini tam bərpə edəcək. Sadəcə biraz hadisələri qabaqlamaq tərəfdar deyirəm. Taliyyət bəy, elə ölkənin müdafiə problemlərindən söz düşmüşkən, yəni sərhəddə ermənilərin təxribatından söz düşmüşkən, Müdafiə Nazirliyinin dünən açıqladığı məlumata görə Nazirliyin Maliyyə və Büdcə İdarəsinin rəisi Nizami Məmmədov həbs olundu. Yəqin məlumatınız var bundan. Onun təxminən 80 milyon manatdan çox mənimsədiyi iddia olunur. Yəni, bu cür ölkənin müdafiəsini həyata keçirən bir nazirlikdə, qurumda korrupsiyanın bu şəkildə geniş yer alması nə dərəcədə doğrudur? Ümumiyyətlə, bu nədən qaynaqlanır? Bilirsiniz ki, bundan öncə də Müdafiə Nazirliyində bir neçə nəfər həbs olunub. Bilirsiniz, biz bu korrupsiya məsələsi artıq bizim üçün yeni bir şey deyil. Yəni, biz uzun illərdir Azərbaycanın bu idarəçiliyində, idarəçiliyin daha doğrusu korrupsiyalaşması ilə bağlı zaman-zaman ortaya faktlar da çıxır, bununla bağlı tənqidlər də var. Azərbaycan ictimaiyyəti tərəfindən, Azərbaycanın belə deyək, siyasi parti müxalifət tərəfindən, vətəndaş cəmiyyəti institutları tərəfindən, dövlət orqanları bununla bağlı çağırışlar edilib. Lakin çox təəssüflər olsun, uzun müddət bu çağırışlar, uzun müddət belə deyək də bu bəyanatlar cavabsız qalıb. Amma son zamanlarda təkcə bilirsiniz ki, Müdafiə Nazirliyində deyildikcə dövlət orqanlarına da bu korrupsiya faktlarının ortaya çıxması və bununla bağlı geniş miqyaslı həbslərin aparılmasına bir şahid olmuşuq. Əlbəttə ki, bu günləri indiki məqamda və yaxud ümumiyyətlə elə məhz bu günə qədər də Müdafiə Nazirliyində bu korrupsiyanın olması çox ciddi faktlardır. Bu təkcə bu məsələ belə deyək, Azərbaycan dövlətinin, Azərbaycanın həm ərazi bütövlüyünü, həm bir dövlət kimi bir təhlükəsini təhdid edən bir faktor. Müdafiə Nazirliyindən, Müdafiə Nazirliyi dövlətin bel strukturudur, güc strukturudur. Bu, burada da korrupsiya nədir? Korrupsiya da burada xəstəlikdir. O bel strukturunun dağıdan bir sistem, bir xəstəlikdir.
Əlbəttə ki, bunun mən hesab edirəm ki, bundan sonra da qarşısına bu korrupsiya faktlarının ortaya çıxarılması və ona məsul olan şəxslərin qanun qarşısında cəzalandırılması istiqamətində daha ciddi addımlar atılmalıdır. O cümlədən də orduda müəyyən o məsələlər var ki, onu gözləmək şərti ilə bir ictimai bir nəzarət təmin olunmalıdır. Tutaq ki, açıq olmalıdır. Yəni belə cəmiyyət açıq olmalıdır ki, bu orduya bilirsiniz də uzun illərdir Azərbaycanda bu müdafiə sistemə, ümumiyyətlə bu müdafiə nazirliyinə 2 milyard, 3 milyard, 4 milyard, 5 milyarda yaxın hər il büdcədə bir vəsait nəzərdə tutulur. Ən çox müdafiəyə xərclənən vəsait hazırdır. Məhz bu amma biz indi ortaya çıxır ki, biri 80 milyon mənimsi, biri 100 milyon mənimsi. Deməli belə orada həmin ayrılan pulların böyük bir qismində korrupsiya yolu ilə mənimsənilir. Hətta bilirsiniz də bundan qabaq da hətta Rusiyadan alınan bir çox silahların keyfiyyətsiz olduğu ortaya çıxmışdı. Buradan müəyyən bir apqatların alınması məsələləri ortaya çıxmışdı. Bu bilirsiniz nə qaynaqları? Bu həm də uzun müddət Müdafiə Nazirliyinin Müdafiə Nazirliyində bu Rusiyanın 5-ci kanununun yerləşdirilməsidir. Yəni biz 44 günlük müharibə dövründə nəyə görürüz? Məsələn, baş qərargah rəisi Nəzməddin Sadıqov biz ortada görmədik. Yəni bu hamımız müdürlükdə. Yəni amma indi sevindirici haldır ki 44 günlük müharibədən sonra verilən məlumatlarda bizim də müəyyən məlumatlar gəlir ki, ümumiyyətlə Azərbaycan ordusunun bunu İlham Əliyev də özü dəfələrlə bəyan edib ki, Azərbaycan ordusu bir Türk ordusu modelində yenidən qurulması prosesi gedir. Bu proses belə davam edəcəyi təqdirdə hesab edirəm ki, bu korrupsiyanın qarşısının alınmasına gətirib çıxara bilər. Yəni bir Türk modelində bir ordu, bilirsiniz Türk ordusu da NATO modelindədir. Əlbəttə ki, bu onun perspektivinə güvənmək olar. Amma bu günləri, hələ bugünə qədər də belə deyək də, bu Müdafiə Nazirliyində bu korrupsiya hallarının ortaya çıxması mən hesab edirəm ki, bundan mən təəccüblənmirəm. Çünki hamımızın əsgərlikdə belə deyək də, övladları, qohumu, əqrəbası var. Elə bu yaxında mən məsələn bir yoldaş danışırdım. Məsələn, oğlu əsgərlikdədir, deyir ki, bir ildə əsgərlikdədir, tutaq ki, artıq 4000 pulum çıxır. Yaxşı bu orduya, bu müdafiəyə milyardlarla pullar ayrılır. Və niyə görə orada Azərbaycan əsgəri orada valideyni ona o pul yollamalıdır, nə papaq yollamalıdır, pul yollamalıdır, nə eləməlidir. Olar, bu belə yəni bir övladdır bunun olar. Amma elə bir şeylər var ki, tutaq ki, o əsgərin orada yaşaması üçün. O niyə görə o boyda bir kasıb adam da aparıb o qədər pul vermək? Onu göstərir ki, əlbəttə ki, bu strukturda da ki, korrupsiya halları var. Yəni bu yeni deyil, çünki bu da pis idarəçiliyin nəticəsidir. Və ona görə də biz elə zaman-zaman çağırış edirik ki, bu idarəçilik üsulu dəyişilməlidir. Nə qədər ki, burada qohumbazlıq prinsipi ilə, yerli bazlıq prinsipi ilə, hansısa kimisə diktəsi ilə ora vəzifələrə şəxslər gətiriləcəksə, orada korrupsiya əməlləri həmişə olacaq. Yəni bunun da qarşısının alınmasının istiqamətində dövlət sistemi, yəni idarəçi sistemində köklü dəyişdirilməlidir. Yəni bu kadr dəyişikliyi hətta o islahat deyil. Yəni bir şəxsi mən götürdüm, dəyişdim, başqa bir şəxs baxırıq ki, gəlir ondan da betər korrupsiya edir. Yəni vətəni, dövləti, milləti, xalqın qarşısında xidmətlərinə görə şəxslər irəli çəkilib o vəzifə görəvinə gətirilməlidir. Yoxsa mənə görə, şəxsə görə, kiməsə xidmətə görə kimsə gətirib orada oturduracaqsa, yenə də gəlib o korrupsiyonu olacaq. Talət bəy, qeyd etdiniz ki, Müdafiə Nazirliyində 5-ci kanunun nümayəndələri var idi. Yəni bu vəziyyət ondan da qaynaqlanır. Yəqin diqqət edirsiniz, bu Rusiya-Ukrayna arasında yaranmış vəziyyətlə bağlı ölkədə bəzi insanlar, hətta bəzi siyasilər var ki, Rusiyanın maraqlarını müdafiə edirlər, Rusiyanın doğru olduğunu qeyd edirlər. Sizcə bu elə 5-ci kolonun hələ də mövcud olmasından mı xəbər verir, yoxsa bu elə onların öz düşüncələridir? Əlbəttə ki, o 5-ci kolon. Bax, bu Yanukovicin dövründə demək olar ki, təsəvvür edin də, Rusiya Kırımı bir güllə atmadan gəldi ilhaq elədi. Bir güllə atmadan gəldi ilhaq elədi. Niyə görə? Çünki Yanukovicin dövründə bütün Ukrayna ordusu tamamilə dağıdılmışdı. Ukrayna ordusu formal olaraq Ukrayna ordusu var idi, amma praktik olaraq ortada heç bir qüvvə yox idi.
O boyda ərazin gəlib tutasan bir güllət atmayasan, elə gəlmə ilhaq eləyəsən, bu nə deməkdir? Əslində bu Ukrayna dövləti üçün də böyük bir belə deyək, rüsvayçılıq idi. Nəyin nəticəsidir? Çünki başdan əvvəl hamısı Rusiyanın 5-ci kolonu idi. Başda elə prezidentin özü olmayan Yanukoviçin özü olmalı. Sonda da ki hara qarşı Rusiya qarşıdır da. Bunu göstərir ki elə ən 5-ci kolonun başında duran elə həmin şəxs idi ki özü də qarşı çıxdı və Rusiyanın ordusuna darmadağın eləmişdi. İndi də orada Rusiyanın 5-ci o kolonunun olması ilə bağlı da mən hesab edirəm kifayət qədər orada adamlar var. O həmin şəxsə ki danışır Rusun xeyrinə müdafiə edən şəxs. Mən söz açdım Taliyyət bəy. Azərbaycanda Rusiyanı müdafiə edən xeyli sayda insanlar var. Elə həmin o şəxs elə Rusiyanın 5-ci kolonunda. Mən çox təəssüf edirəm. Məsələn, hətta bizdə bəzi belə deyək də politoloqlar var ki, o günlər Ukrayna keçirilən dəstək əsasında Rusiyaya qarşı bir təxribat kimi dəyərləndirirlər. Yəni Rusdan çox Rus olmaq istəyirlər. Azərbaycan dövləti Ukraynaya humanitar yardım göstərir. Başqa nə imkanı yardım göstərir? Azərbaycan xalqı da yardım göstərir. Deyir ki, Azərbaycan xalqın gəlib orada mitin keçirməsi Rusiyaya qarşı bir təxribatdır. Onda belə çıxır ki, bu adamın məntiqi ilə belə çıxır ki, Azərbaycan dövləti də bu günlər Rusiyaya qarşı təxribat edir. Yəni hətta belə deyək, o deyirlər papadan daha çox papa olmaq məsələsi. Yəni Rusdan daha çox bir Rus olmaq istəyənlər var bu günləri. O bu nəyin nəticəsi? Onu göstərir ki, bizim burada əlbəttə ki, Azərbaycanda siz elə bilirsiniz ki, bu 5-ci kolon təmizlənmir. Xeyr, təmizlənmir. Və neçə ildir burada Rusiya özünün o agentura şəbəkəsini yerləşdirib, hətta verilən mən biri deyir 70 mindir, biri deyir 80 mindir, 100 mindir. Bunları təmizləmək nə bir günün, nə bir ayın, nə bir ilin işi deyil. Bundan ötürü uzun bir zaman lazımdır ki, bir-bir onların hamısı devşirilib, ortaya çıxarıb həmin bu idarəçilikdən və yaxud da müəyyən o görevlərdən almaqdan ötürü. Bu çox çətin bir məsələdir. Taliyyət bəy, yer gəlmişkən yəqin diqqət etdiniz, bu günlərdə keçmiş MTN naziri İldar Mahmudovun ölüm xəbəri yayıldı sosial şəbəkələrdə, sonradan bu xəbər təksib olundu ailəsi tərəfindən. Yəni, hazır ki, bu regionun, dünyanın bir geosiyasi vəziyyətində bir böhran yarandığı halda bu xəbərlər bizim ölkədə yaranması bir təsadüfdürmü? Bilirsiniz, bu ümumiyyətlə bu Eldar Mahmudov məsələsi Azərbaycan cəmiyyəti üçündə bir qaranlıq məsələdə bu vaxta qədər onun məsuliyyətə cəlb olunması bu çox ciddi məsələdir və onun o vaxtdakı rəhbəri etdi ki, Milli Təhlükəsizlik Nazirində bu qədər qatı cinayətkarlar baş vermişdi öz onun rəhbərliyi altında və məntiqlə bu adam da həm məsuliyyətə cəlb olunmalıdır. Çünki Eldar Mahmudova qarşı ittihamlar sayı hesabı yoxdur. Amma bu şəxs hələ bu günlər azadlıqdadır. Və bunu da görünür kimlərsə himayə edir. Yəni bu himayə olunmasa bu şəxs bu günləri azadlıqda yox, dəmir barmaqlı arxasında. Onun da bu ölüm xəbərinin ortaya çıxmasını da görünür məqsəd yönlü şəkildə edirlər. Və ola bilər ki, bu vaxta qədər də biz görmüşük də bu mənmalı ölümlər və yaxud da kimlərcə bu MTN hadisələrinə bağlı türmələrdə öldürdü, bir deyil özü nasıl öldürdü, bir deyil nədən öldü. Ola bilər hansısa bir informasiyaları ortadan götürməyini eləmək üçün ya belə bir plan var onu ortadan götürməsinə bağlı, ya ola bilsin ki, bu günləri belə deyək də hansısa bir qüvvələr ictimai diqqəti məhz bu məsələyə yönləndirmək istəyirlər. Amma o da ola bilər ki, doğrudan da belə bir niyyət var bu adamın ortadan götürülməsi ilə bağlı. Bu da ola bilər. Hər halda xoş bir niyyətdən deyil o. Yaxşı olardı ki, mən hesab edirəm ki, MTN məsələsi bir şəffaf şəkildə araşdırılsın və bu məsələdə kimlərin isə məsuliyyəti var qanun qarşısında cavab versinlər. Çünki o məsələdə bilirsiniz, Azərbaycan nə qədər iş adamların, Azərbaycan övladların hansı işgəncələrdən, hansı zorakılıqlardan keçiblər, var yoxun əlindən alıblar. Elə mənim tanıdığım bir neçə nəfər var ki, onları müflis elədilər, axırda getdi özünə qəsd elədi, iş adamı idi. Yəni bu şəxsən nə qədər insanın ölümünə bais olub, yəni bədbəxtçiliyinə bais olub. Ona görə də o adam qanun qarşısında cavab verməlidir. Başqa mən alternativ görmürəm. Çox sağ olun Taliyyət bəy, təşəkkür edirəm. Sağ olun, sizə sağ olun.